Salam, mədəniyyət xəbəri ilə tanış olun. Azərbaycanın tanınmış rəssamı Sakit Məmmədov Mozart medalı ilə təltif olunub. Əməkdar rəssam mədəniyyətə və incəsənətə tövhəsinə, dünya birliyi qarşısında rəssam kimi xidmətlərinə görə bu medala layiq görülüb. Mükafat rəssama Avropa Təbiət Elmləri Akademiyasının direktoru Vladimir Tyminski tərəfindən verilib. Rəssam medalı bütövlükdə Azərbaycan təsviri sənətinə verilən qiymət kimi dəyərləndirib.